Bizi gənc eylədi, gözün azaldı bana ya. Ömür verdi ömrümüzden ömrüne, böyle böyle bizi kazandı. Çağırın durdu dostum yarın. Dostum yarından sigar silindi son ağlarında. Elbisedir öyleden analarından, titredi ağzından diri kocaman. Bir ağ saçlara dəydi gözüm. Baxdı oğlum, baxdı qızım. Min sualla dindi sazım. Bu nə qardı, bu nə vuran? Doğrudan mı qocalıram? Ötən günlər dönməz geri. Nə tez açdım zirvələri. İndi budur pillələrə aynı yer xanım. Mən qalxıram, aram aram. Doğrudan mı qocalıram? Doğrudan mı qocalıram? Doğrudan mı qocalıram? Sağ ol, Azər. Sağ ol, Aynovun. Var ol, barmaqlarım var olsun. Behmənəm dərdimi daman ellərin ayara. Behmənəm dərdimi qanan ellərin yolunda. Aynovel, var ol, barmaqlarım var olsun, qardaş. Bəxtiyar Vahabzadə yazır ki, ay Nigar xanım, qocaldır insanı, qocaldır zaman. Ürəyin atəşi, közü qocalmır. Dağları, daşları qocaldır zaman. Bilmirəm bəs niyə özü qocalmır. Getdi baharımız, yer qışa qaldı. Çöllər qara qaldı, yağışa qaldı. Bizimki bir quru baxışa qaldı, neyləyə harcının özü qocalmır. Bəxtiyar düşünək biz dərin dərin. Arzular möhtəşəm, xəyallar şirin. Əsr sənətkarın, əsr şairin. Özü qocalsa da, sözü qocalmır. Özü qocalsa da, sözü qocalmır. Sözü qocalmır. Yaşa gündə.
köşe varım.